Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Bugün Azərbaycan Milli Mətbuatının yaranması günüdür. 147 il öncə, 1875-ci il, iyulun 22-sində dövrünün marifçilik hərəkatının görkəmli nümayəndələrindən olan Həsən bəy Zərdabinin Əkinci qəzetinin nəşrə başlaması ilə Azərbaycan Milli Mətbuatının əsası qoyulub. Əkinci, Azərbaycan dilində əsl milli demokratik və xalq mətbuatının ilk təməl daşını qoyub. Cəmi 56 nömrəsi çıxan qəzet millətin aynası olub. Azərbaycan jurnalistikasının bayraqdarına çevrilib. Sonraki illərdə görkəmli ziyalılar tərəfindən nəşr edilən Ziya, Kəşkül, Şərqi Rus, İrşad, Molla Nəsrəddin kimi qəzet və jurnallar Əkinçinin ənənələrini davam etdirib. Bu, mətbuat orqanlarının əsas hədəfi cəhalətə, haqsızlığa qarşı mübarizə, marifləndirməkdir. Zəngin və şərəfli yolla addımlayan Azərbaycan mətbuatı bir neçə mərhələdən keçib. Azərbaycan Xalq Cümhuriyyəti dövründə azad mətbuatın, eləcə də hadisələrə yeni baxışın təməli qoyulub. Növbəti mərhələdə isə Azərbaycan Xalq Cümhuriyyətinin bolşeviklər tərəfindən işğalından sonrakı dövrə əhatə edir. 146 yaşlı mətbuatın 70 ili bu kommunist diktaturası dövrü ilə bağlıdır. Həmin dövrdə Azərbaycan mətbuatı mövcud problemləri daha çox sətiraltı mənada yazırdı. Çünki mətbuat SSR-nin yürütdüyü siyasətin, ideologiyanın ruhoruydu. Həmin dövrdə fərqli düşünmək və yazmaq yasaqlanmışdı. 1990-cı illərin ikinci yarısından başlayaraq Azərbaycan mətbuatı yeni inkişaf mərhələsinə qədəm qoydu. Bu mərhələ həm də Azərbaycan dövlətçiliyi, demokratik dövlət quruculuğu dövrüdür. Mətbuat, söz azadlığı, kütləvi informasiya vasitələrinin maddi-texniki bazasının möhkəmləndirilməsi istiqamətində Heydər Əliyev ardıcıl tədbirlər həyata keçirib. Ümumilikdə mətbuatın problemlərinin həlli ilə bağlı ondan çox sərəncam və fərman imzalanıb. 1999-cu ildə kütləvi informasiya vasitələri haqqında beynəlxalq tələblərə cavab verən qanun qəbul edilib. Heydər Əliyevin 1998-ci il 6 avqust tarixli sərəncamı ilə isə Azərbaycanda senzura ləğv olunub. 2020-ci ilin sentyabrın 27-sində başladılan 44 günlük vətən müharibəsində Azərbaycan döyüş meydanında olduğu kimi informasiya savaşında da qələbə qazanıb. Bununla belə Azərbaycan mətbuatının iki nümayəndəsi erməni terrorunun qurbanı olub. Vətən müharibəsi başa çatdıqdan sonra işğaldan azad olunmuş ərazilərin çəkilişini həyata keçirən jurnalistləri apalayan nəqliyyat vasitəsi iyunun 4-də Kəlbəcər rayonunun Susuzluq kəndi ərazisində tank əleyhinə minaya düşüb. Nəticədə Azərtacın müxbiri Məhər Rəm İbrahimov və Azərbaycan televiziyasının operatoru Sirac Abuşov, Kəlbəcər rayon icra hakimiyyəti başçısının Susuzluq kənd inzibati dairəsi üzrə nümayəndəsinin müavini Əliyev Arif Ağalaroğlu şəhid olub. 4 nəfər isə yaralanıb. Prezident İlham Əliyevin iyunun 14-də işğaldan azad olunan ərazilərdə vəzifə borcunu yerinə yetirmiş Abuşov Sirac Abuşoğlu, Əliyev Arif Ağalaroğlu və İbrahimov Məhərrəm Əlioğlunu 3-cü dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif edib. Azərbaycan Mərkəzi Bankında baş direktor vəzifəsinə təyinat olub. Bu barədə qurumdan məlumat verilib. Məlumata görə, bankın sədri Talih Kazımovun 20 iyul 2022-ci il tarixli əmri ilə Gülər Azərqızı Paşayeva sözgedən vəzifəyə təyin edilib. Bununla da qurumun baş direktorlarının sayı 7-yə çatıb. Paşayeva əmək fəaliyyətinə 2011-ci ildə Paşabank Açıq Səhmdar Cəmiyyətində kassir vəzifəsində başlayıb. 2012-ci ilin yanvar-avqust aylarında bankın kooperativ sənədlərlə iş və protokol Təminatı Departamentinin icraçısı 2012-2013-cü illərdə Hüquq və Təşkilati İşlər Departamentinin Kooperativ Katibli Şöbəsinin kollegial orqanlarla iş üzrə koordinatoru 2013-2015-ci illərdə həmin departamentin Hüquq Şöbəsinin məsləhətçisi 2015-2021-ci illərdə Kooperativ Katibli Şöbəsinin rəhbəri 2021-2022-ci illərdə isə Kooperativ İdarəetmə və İnzibatçılıq Departamentinin direktoru vəzifəsində çalışıb. Bu il iyunun 1-dən isə Azərbaycan Mərkəzi Bankının komandasına qoşulub, sədrin müşaviri olub. Bundan əlavə, Azərbaycan Mərkəzi Bankının İnsan Resursları Departamentinin direktoru Leyla Hüseynova vəzifəsindən azad edilib. Məlumata görə, onun yerinə Aksana İsmailova təyin olunub.
Dövlət Sərhəd Xidmətinin əməliyyat axtarış orqanları tərəfindən keçirilmiş uğurlu əməliyyat tədbiri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan cinayətkar dəstənin üzvləri saxlanılıb. Bu barədə Dövlət Sərhəd Xidmətinin mətbuat mərkəzindən məlumat verilib. Belə ki, iyul ayının 21-də xidmətin sərhəd qoşunlarının Horadis sərhəd dəstəsinin Cəbrayıl rayonunun Mehdili kəndi yaxınlığında yerləşən sərhəd zastavasının xidməti sahəsində sərhəd boyu zolağa baxış zamanı naməlum şəxslər tərəfindən ərazidə gizlədilən 4 bağlama aşkar olunub. Dərhal bağlamaların aşkar olunduğu ərazi tam qapadılıb. Mümkün hərəkət marşrutları nəzarətə götürülüb. Həmin istiqamətdə əlavə sərhəd naryadlarının xidməti təşkil olunub. Saat 20:00 radələrində əraziyə gəlməklə bağlamaları götürərək hadisə yerindən uzaqlaşmağa cəhd edən 4 nəfər şəxs sərhəd naryadları tərəfindən saxlanılıb. Tutulan şəxslərin şəxsiyyəti araşdırılıb. İşğaldan azad olunmuş sərhədyanı ərazilərin minalardan təmizlənməsi tapşırığını yerinə yetirən Dövlət Sərhəd Xidmətinin müddətdən artıq hərbi qulluqçuları olmaları müəyyən edilib. Fakt üzrə həyata keçirilən təxirəsalınmaz əməliyyat tədbirləri nəticəsində cinayətin təşkilatçısı olan Azərbaycan vətəndaşı Bərdə rayon sakini 1998-ci il təvəllüdlü Xəlili Hikmət Həsənoğlu saxlanılıb. Hadisə yerində götürülən bağlamalardan ümumi çəkisi 95 kg 700 gram olan narkotik vasitə, 87 kg 700 gram marihuana, 7 kg 600 gram heroin, 400 gram metamfetamin və psixotrop tərkibli dərmanlar, metadon 40 və pregobalin 150 maddələrinin olması müəyyənləşdirilib. Cinayət hadisəsinin digər iştirakçılarının müəyyən edilərək cinayət məsuliyyətinə cəlb edilməsi istiqamətində Azərbaycan Baş Prokurorluğu və Dövlət Sərhəd Xidməti tərəfindən zəruri əməliyyat istintaq tədbirləri davam etdirilir. 2022-ci ilin birinci yarımı ilə ərzində Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsinin əməliyyat qurumları tərəfindən 96 cinayət işi başlanılıb. Keçirilən 22 əməliyyat tədbiri nəticəsində korrupsiya cinayəti törədən 23 şəxs cinayət başında yaxalanıb. Habelə 6 nəfər axtarışda olan şəxs saxlanılıb. Bu barədə Baş Prokurorluqdan məlumat verilib. Bildirilib ki, 2022-ci ilin birinci yarımı ilə ərzində Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsində fəaliyyət göstərən 161 qaynar xətt əlaqə mərkəzinə daxil olmuş 2339 müraciətdən 63-ü üzrə Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işləri başlanılıb. Yasamalda özünü iki övladı ilə 5-ci mərtəbədən ataraq intihara cəhd edən qadının vəziyyəti stabil ağır olaraq qalır. Bu barədə təbibin İctimaiyyətlə Əlaqələr və Tədbirlərin Təşkili Şöbəsinin müdiri Zamira Adilova məlumat verib. Qurum rəsmisi Aytən Abbasovaya zəruri tibbi yardım göstərildiyini bildirib. Kliniki tibbi mərkəzin reanimasiya şöbəsindədir. Uşaq isə ailənin istəyi ilə başqa tibb müəssisəsinə köçürülüb. Belə hallarda iltizamnamə yazırlar və şəxs ondan sonra xəstəxanadan çıxarılır. Uşağın yerləşdirildiyi yer təbibin tabeliyində olan tibb müəssisəsi deyil deyə adını açıqlaya bilmirik. Ananın kim tərəfindən ziyarət olunması barədə isə məlumat vermək bizim səlahiyyətimizdə deyil deyə Zamira Adilova bildirib. Lukaşenko Kiyevi danışıqlar masasına oturmağa və heç vaxt Rusiyanı təhdid etməməyə çağırıb. Bu barədə Belarus prezidenti Aleksandr Lukaşenko müsahibəsində deyib. Onun sözlərinə görə indi Ukrayna üçün daha əlverişli şərtlərlə münaqişəyə son qoymaq doğru zamandır. Lakin o, Kiyevin buna imkan verməyəcəyinə inanır. Lukaşenko Kiyevi Ukraynada xüsusi əməliyyatı başa çatdırmaq üçün danışıqlar masasına oturmağa çağırıb. Kiyev danışıqlar masası arxasına oturmalı və heç vaxt Rusiyanı təhdid etməyəcəkləri ilə razılaşmalıdır deyə o vurğulayıb. Moldova hakimiyyəti Dnestriyanı bölgədə yerləşdirən Rusiyanın əməliyyat qrupundan olan hərbçilərini ölkə ərazisinə daxil olmasını qadağan edib. Bu barədə Moldovanın Xarici İşlər Nazirliyinin sözçüsü Daniel Vode bildirib. Bu kontekstdə Xarici İşlər və Avropaya İnteqrasiya Nazirliyi Moldova hakimiyyətinin Rusiya qoşunlarının və sursat anbarının ölkəmizdən qeyd şərtsiz çıxarılması prosesinin qeyd şərtsiz bərpa olunmasının zəruriliyi ilə bağlı mövqeyini təkrarlayır, deyə Daniel Vode qeyd edib. Rusiya çox güman ki, 2023-cü ilin əvvəlində Ukraynaya daha böyük hücuma keçəcək. Bu barədə Foreign Policy nəşri yazıb. Qeyd olunub ki, Rusiya cənub-şərq sahillərini də ələ keçirmək və Ukraynanın Qara dənizdən əlaqəsini kəsmək üçün Odessaya doğru irəlləməyə çalışacaq. Odessa limanının ələ keçirilməsi işğalçılara Ukraynanın hərbi səylərinə sarsıdıcı zərbə vurmağa imkan verəcək. Qeyd olunub ki, Qərbin yüksək rütbəli məmurları təcavüzkarların öz məqsədinə nail olacağına və Odessanı tutacağına şübhə ilə yanaşırlar.
Suriye ordusu Türkiye sərhədinə yaxın bölgələrə yerləşdirilib. Bu barədə Reuters məlumat yayıb. Agentlik sərhədə yerləşdirilən hərbçilərin fotolarını da paylaşıb. Suriye ordusunun Əli Əl-Nasır adlı sabiti Associated Press agentliyinə verdiyi açıqlamasında Fərat çayının şərqinə, Türkiyə sərhədinə yaxın əraziyə yerləşdirildiklərini bildirib. Bundan başqa Əsəd ordusunun olduğu ərazilərdə Rusiyanın hərbi helikopterləri patrol xidməti aparıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, iyulun 23-də Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Arabir güclənən şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 20-24, gündüz 30-33 dərəcə, Bakıda gecə 22-24, gündüz 31-33 dərəcə isti olacaq. Atmosfer təzyiqi 757 mm civə sütunu, nisbi rütubət 60-65% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə şimşək çaxacaq. Arabir yağış yağacağı gözlənilir. Qərb küləyi bəzi yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 22-26, gündüz 32-37 dərəcə, dağlarda gecə 10-15, gündüz 18-22 dərəcə isti olacaq. Fövqəladə Hallar Nazirliyi gözlənilən hava şəraiti ilə əlaqədar əhaliyə müraciət edib. Müraciətdə deyilir. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə yaxın günlər ərzində ölkə ərazisində arabir güclənən küləkli hava şəraitinin davam edəcəyi, şimal və qərb rayonlarından başlayaraq havanın yağıntılı keçəcəyi, yağışın ayrı-ayrı yerlərdə intensiv olacağı, dolu düşəcəyi, şimşək çaxacağı, bəzi dağ çaylarından qısa müddətli daşqın və sel keçəcəyi proqnozlaşdırılır. Qeyd olunan hallarla bağlı Fövqəladə Hallar Nazirliyi əhaliyə müraciət edərək gözlənilən hava şəraiti ilə əlaqədar müvafiq təhlükəsizlik qaydalarına riayət etməyə çağırır. Belə ki, intensiv yağıntıların səbəb ola biləcəyi daşqın və seldən qorunmaq üçün daşqın və sel təhlükəli ərazilərdən uzaq durmaq, bu təhlükə ilə üzləşdikdə dərhal yaxınlıqda ki yüksəkliyə qalxmaq tövsiyə olunur. Bundan əlavə, güclü külək zamanı yüngül konstruksiyalı və müvəqqəti tikililərdən, bina və reklam lövhələrindən uzaq durmaq, elektrik dirəyi və naqillərin hündür ağacların altında dayanmamaq tövsiyə edilir. Eləcə də güclü küləyin baş verən yanğınların söndürülməsi ilə bağlı yaratdığı çətinlikləri nəzərə alaraq yanğın təhlükəsizliyi qaydalarına ciddi riayət edilməlidir. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.